Son bir ildə ölkə üzrə 2400-ə yaxın əlilliyi olan şəxs özünə məşğulluq proqramına cəlb edilib. İlk mərhələdə onlar üçün təlim kursları təşkil edilib və kiçik biznesin qurulmasına dair zəruri bilik və bacarıqlar öyrədilib. Kursu bitirənlər biznes planlarını müdafiə etdikdən sonra isə mal və materiallar formasında aktivlərlə təmin ediliblər. Əlilliyi olan daha 500 nəfər bu il Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və BMT-nin İnkişaf Proqramının birgə icra etdiyi layihə çərçivəsində dayanıqlı biznesə sahib olacaqlar.